Salam əziz uşaqlar. Bu gün biz 5-ci fəslin ümumiləşdirici təkrarı ilə qarşınızdayıq. Gəlin vaxt itirmədən keçid alaq dərsimizə. Dərsliyin səhifə 63-də verilmiş tapşırıqlara nəzər yetirək. Tapşırıq 1. Mətni oxuyun. Mətnə ad qoyun. Qarışqa 1 buğda tapdı. Buğda çox ağır idi. Onu yerindən tərpədə bilmədi. Yoldaşlarını köməyə çağırdı. Onlar kömək läşib buğdanı asanlıqla yuvalarına apardılar. Uşaqlar, mətində nədən bəhs olunur? Tamamilə doğrudur. Birlikdən, zəhmətkeçlikdən bəhs olunur. O zaman gəlin mətnimizə uyğun bir ad qoyaq güc birlikdədir. Niyə görə güc birlikdədir adı qoyduq? Çünki bu mətində biz anladıq ki biz birlikdə güclüyük. Əgər birlik olsaq, hər bir işin öhdəsindən asanlıqla gələ bilərik. Hər bir işi daha tez yerinə yetirə bilərik. Gəlin təşrirə baxaq. Mətndə əsasən şəkilləri ardıcıllıqla sıralayın. 1-ci B variantı. Qarışqa buğda tapdı. 2-ci C variantı. Yoldaşlarını köməyə çağırdı. 3-cü A variantı. Onlar köməkləşib buğdanı asanlıqla yuvalarına apardılar. Tapşırıq 3. Mətnə əsasən cümlələri tamamlayın. Qarışqa buğdanı yerindən tərfdə bilmədi. Çünki buğda çox ağır idi. Qarışqa buğdanı yerindən tərpədə bilmədi. Ona görə də yoldaşlarını köməyə çağırdı. Tapşırıq 4. Hansı cümlə mətndəki əsas fikri ifadə edir? A variantı: İşləməyən dişləməz. B variantı: Güc birlikdədir. C variantı: Dost gəlişi, bayram olar. Uşaqlar, bura da doğru cavab B variantıdır. Tapşırıq 5. Cümlələri tamamlayıb oxuyun. 1. Mən Azərbaycan əskeriyəm. 2. Sən müəlliməsən. 3. O nağıl qəhrəmanıdır. 4. Biz dəniz kənarı parkdayıq. 5. Siz çalışqan şagirdlərsiniz. 6 onlar xeyr, xa insanlardır. Tapşırıq 6. Nöqtələrin yerinə uyğun sözləri əlavə edib köçürün. Mənim qələmim. Sənin qələmin. Onun qələmi. Bizim qələmimiz. Sizin qələminiz. Onların qələmi. Uşaqlar, gördüyünüz kimi, hər iki tapşırıqda da biz xəbərli şəkilçilərini təkrarladıq və bu tapşırıqlarda mən, sən, o, biz, siz, onlar sözlərini uyğun cümlələrdə nöqtələrin yerinə yazmaqla işlətdik.